səbəbidir ki, kim qardaşı üçün istəyərsə, mələklər ona həmçində istəyərdir, həmən içində ona da həmən şey istəyərdir. Orta bir məsələ demək istəyirəm ki, dua da duanı biz içərdə bilirik, yəni ki, dua və niyyətləri bilirəm mələklər, Rasulullah sallallahu aleyhi ve sellem deyibsə şübhəsiz bilirəm. Amma onlar işidirlər mi duamızı içərdən etdiyim duaları mələklər? Dua heç vaxt içərdən olmur. Təbii ki, etdiyimiz zikirlərimiz, dualarımız hər zaman tələffüz edirik, amma bilinməyən qayırda eşitmir. Artıq özün eşidirsən də onu. Hə, mən eşidirəm. Amma onu eşidirsənsə, onlar da eşidirlər. Amma mən eşid, elə vaxt olur ki, yəni zaman məkəmizdə... Yox, qəlbində dua etmək olmaz. İndi bax, qəlbində edilir, deyirəm axı sözlə. Yox, sözlə, özün eşidirsənsə, artıq onlar da eşidir. Əgər mən eşitmirəm, sizə sözlə deyirəm, elə zaman məkəm məsələsində görə elə deyirəm ki, yəni, hətta özüm də eşitməyəcəyim kimi, elə yer olur ki, Allahdan istəyirsən, və lakin, yəni, heç kimin eşitmədiyi var. Özüm bilirəm ki, deyirəm də sözünü, amma heç kimin eşitmədiyi, özümün də hətta eşitmədiyi bir tərzdə. Yox, elə şey olmur. Əgər dua edirsənsə, zikir edirsənsə, mütləq dilin tərpənməlidir, tələffüz olunur. Yox, dilin tərpənir, tələffüz. Və tələffüz olunursa, onlar eşidirlər onu. Cahil var, soruşur, deyir qardaşı soruyor ki, Allah subhanət olanın niyə 99 adı vardı? 100 niyə deyil, 99, niyə görə? Allah subhanət olanın 99, onun hikmətini barəsində heç də eşitləmişəm, bilmirəm. Bu, ərəb dilini bilmək, bəzi, deyəcəm. Ərəb dilini öyrənmək Şeyxülislam İbn Teymiyyə gətirir ki, bilmək vacibdir deyə. Hər bir müsəlman, hər bir mömin Ərəb dilini öyrənməsi vacibdir. Ancaq belə, yəni o Şeyxülislamın yəni bir rəyidir, ancaq ki, vacib deyil. Yəni. Təbii ki, bacardığımız qədər insan öyrənməlidir. Çünki bunu dil olaraq öyrənməsən, Allahın dinini öyrənmək üçün. Qur'anı öyrənmək üçün öyrənmiş. Dedik ki, İsmail mənim, qardaş sual verir ki, yəni, ümumiyyətlə, cahillik üzüllü məsələsində, hökum məsələsində zamanla məkan fərqi varmı? Məsələyəm. Bizim deyil insana hökum verəndə, bizim bir yerbaşı şəriyyət ölkəsidir, bizim Saudiyyə kimi. Azərbaycan, yəni İslam ölkəsi, lakin şəriət ölkəsi deyil. Və yaxud da Rusiya kimi deyil. Və yaxud da ki, Afrika kimi. Yəni, cahillik üzürlü olub-olmamaq məsələsində, namaz qılanın, qılınan təkbir məsələsində, yəni zaman-məkan fərqi varmı? Yoxsa hökmlər hər yerdə eynidir? Yox, ümumən hökmlər hər yer üçün eynidir. Hökmlər eynidir. Allahın hökmləri hər kəs üçün eynidir. Cahilliyi üzürdü. Cahilliyi üzürdü. Sadəcə orada bir məsəl üçün deyək ki, bəzi insanlar sual verdi, bəzi alimlər namaz qılanları təkfir namaz qılmayanları təkfir edirlər. Bu rəyi bəzi alimlər götürürlər. Təbii ki, biz götürdüyümüz rəy, təbii ki, alimlərin rəyindən biz götürürük və dəlillə, sübutla götürürük ki, namaz qılmayan kafir sayılır. Təbii ki, orada namazı tərku təkəsül deyilir, təmbəllikdən namaz tərk edəndən. Necə ki, bizim Azərbaycan toplumunda insanlar müsəlmandırlar. Sadəcə təmbəllikdən və hansısa bir səbəbdən namazı inkar etmirlər. Sadəcə namaz qılmır. Deyirsən, niyə namaz qılmırsan? Deyir, qılacam. Və yaxud filan vaxt qılacam. Yəni, qılmaq niyyətində var. Təbii ki, inkar edəndə ixtilaf yoxdur, hamımız bilir. Ancaq, burada ixtilaf nədədir? Yəni, təmbəlikdən tərk edəm. Bəzi alimlər, deyirlər ki, məsəl üçün, Səudiyyə kimi ölkədə namazın tərk olunması, o daha şiddətlidir. O babdan yanaşırlar bəzən. Elə deyənlər var ki, o babdan yanaşırlar ki, yəni orada deyək ki, insanlar, hətta uşaqlar belə ibtidai sinifində artıq tövhidi
bilirlər. Hani bizdən fərqli olaraq 70 il Sovetin əsarətində olan və İslam dinindən uzaq olan bir ölkədə, yəni onu müəyyən dərəcədə o hökm fərqliliyi deyil. Allahın hökmü hər yer üçün eynidir. Sadəcə orada yəni insanların davranış baxımından necə ki Peyğəmbərimiz sallallahu əleyhi və səlləm bədəvi gələndə görsən ona uyğun ona İslam dininin qanunlarının şəriəti dəyişmirdi. Sadəcə ona uyğun şəkildə onunla davranır. Ona uyğun şəkildə davranır. Gördün ki, elm adamı gəlir, ona layiq cavab verir. Ancaq bir köl ərəbi gəlirdi, ona uyğun cavab verir. Ancaq əsl eynidir. Şəriətin qanunları eynidir. Sadəcə ona uyğun şəkildə. O da dəvətin bir üslubundan. Çünki hər kəsə düzgün şəkildə çatması üçün ona uyğun yanaşmalısın. Allah var. Bir də namazın vacibliyini inkar edib etməməsi məsələsi aydındır ki, insanın o vacibliyini dərk edir etmir məsələsinə aydındır mı? İnsan var ki, ola bilər ki, namazın vacibliyini inkar eləsin, amma bilməsin ki, bu şey onun dindən çıxarır və yaxud da çıxarmır. O, yəni ki, fərqinə var mı? Yox, namazı vacibliyini... Yəni, o ağıl səviyyəsində elə insan var ki, biraz yüngüldür də, yəni ağıl cəhətdən ki, ola bilər ki, dəli deyil, amma bir az yüngüllük var da bu insanda. Onun yəni, vacibliyini inkar edib etməsi və fərqinə varıb varmaması. Əgər bir insan namazın vacibliyini inkar edirsə, təbii ki, normal ağlı başında olan insan onu inkar etməz. Namazı inkar edən adamın, Allah qorusun, onun halı çox təhlükəlidir. Ancaq ki, insanın ağlı başında deyil. Hətta az belə ağlı getsə, artıq o mükəlləf deyil. O mükəlləf deyil. Çünki Peyğəmbər İslam nə deyir? Rufi əl-qaləmu an-fələfin. Üç nəfər var ki, onlardan qələm qaldırılır. Birincisi, uşaq, həddi bulğa çatana qədər, yatmış insan oyanına qədər, bir də ki, dəli insan ağlı ağlı. Sonra məsəl üçün belə ola bilərdə, mən söhbətlərim üzrə işinmişdim, hətta şeyhlərdən kimsə demişdi, sibir nəfər var idi, yəni ərəb ölkələrdən gəlib, Məkkə ziyarətinə yəni gəlib və orada namaz qılmadı və soruşur, niyə namaz qılmadı, deyir ki, bizdə deyirlər, yəni bizə çatdırırlar ki, 70 yaşa çatan insan hətta cənnətdə düşəcək. Yəni, vacib yoxdur, yəni, vacibliyi yoxdur namaz qılmaq. Yəni, belə... Yox, bir şey də var, ya. İnsan var deyir, namaz boş şeydir. Bir də var, insan deyir ki, hələ mənə vacib deyil. O başqa şeydir. Onların fərq var arasında. Bir var, insan namazı deyir ki, namaz boş şeydir, Allah qorusun. Bir də var, insan deyir ki, cahilliyindən sizin dediyiniz kimi. Deyir, mənə hələ namaz 40-dan sonra mənə vacib olacaq. Bu cahilliyindən deyib o. Həmçə, məsəl üçün, belə insan görmüşəm də, insan yaxınlaşır, deyir ki, qardaş, sizin niyə saqqal buraxmasınız? Deyirəm ki, çünki mən Pəmbər salsanın sünnəsini tədbiq edirəm, yəni Pəmbərsinin qurulduğu deyilər. Mən sonra soruşum, bəs Peyğəmbəri tanıyırsan, deyir ki, o kimdir? Yəni, özü müsəlman sənə deyir ki, mən də deyir, müsəlmanı olmaya saqqal buraxmaq. Sən müsəlmanı, sən saqqal buraxmasın. Sonra mən Peyğəmbərinə soruşum, o deyir ki, o kimdir deyil, yəni tanımır Peyğəmbər salsanı. Yəni, o nə cür vəziyyət sağlar? O, əgər müsəlmandırsa, təbii ki, ona eşitməyibsə, ona təbii ki, hüccət qaldırmaq, ona çatdırmaq lazımdır. Onun sıra hazır hökmünü vermək olmaz. O cahilliyidir. Bəli, cahilliyidir o. İnsan... Özüm sarmasa, bəli, eşitməyib də, qardaş. Ola bilər, insan da eşitməyir, ona çatdırmaq lazım. Məktəbdə dərslikdə dərs verirlər uşaq, orada nağıl danışmalıdır uşaq. Nağıldır ki, başdan ayağa yalandır da hamısı, türkü ilə, nə bilim, toyuq danışqa, toyuq öyrənməsidir. Uşaq öyrənməlidir mi buna? Belə baxanda zahirdən yalandır hamısı. Orada qardaşım, yəni birinci növbədə təbii ki, elə şeylər var ki, onu sən
baxırsan nə üçün öyrənirsən? Uşaq onu nə üçün öyrənir? Təbii ki, bizim ona əlavə olaraq uşağı ona öyrəşdirmək olmaz. Artıq onun məktəbdə qiymət alması üçün ona lazım olmayan bir şeydir. Yəni, qiymət alması üçün onu etməlidir. Yəni, orada ona mükəlləf deyil, yəni uşaqdır. Sadəcə onun müəyyən bir məli. Ancaq insanın evdə və yaxud hansısa bir məqamda onu uşaq üçün tətbiq etməsi deyərdim ki, düzgün deyil Allah malə. Bizdə bu yaşadığımız yerdə ümumiyyətlə bu söhbətlər çıxırdı ortaya. Namaz bulmayan məsələsi, cahilli üzürlüdür məsələsi və yaxud da ət məsələsi deyil. Yəni, ümumiyyətlə biz yəni, sıravi qardaşlara bu məsələlərdir, yəni, necə mövqə tutmalıyıq? Yəni, biz də, misal üçün, deyə bilərikmi ki, məsələn, alim filan rəy deyir, mən də onun rəyini deyirəm, mən onun dediyi kimi edirəm. İlk növbədə insan bir şey düşünməlidir ki, İslam dinində bunun İslam dini buna necə yanaşır? Peyğəmbərimiz sallallahu aleyhi və səlləm buna necə yanaşır? Əgər bu müsəlmandırsa, müsəlmanın kəsdiyini yemək dinimiz nə deyir? İcazəlidir. Əhli kitabın kəsdiyini yemək icazəlidir. Artıq sən onda qüsur axtarmağın düzgün deyil. Yəni, qüsur axtarırsansa, sən ona dəlil gətirməlisən ki, nəyə görə sən qüsur axtarırsan? Ola bilər, insan öz səhhəti üçün, təhlükəsi üçün yemir başqa. Bir də var ki, insan dinini üçün. Deyir, mən haram görürəm bunu, kəsdiyini yeməyə. Nəyə görə haram görürəm? Bu müsəlman, əgər sən onu müsəlman sayırsansa, sən onu yeməlisən. Yəni, yeməyin halaldır daha da olsun. Ola bilər, kimsə özü ehtiyat edib, o bizə aid deyil. Yəni, şəriətin qoyduğu qayda odur ki, əgər müsəlman isə müsəlmanın kəsdiyi halaldır. Ancaq ki, insan yemirsə, deməli, bu insan, kəsən insanı müsəlman sayılır. Onun üçün, xüsusən də bizim Azərbaycan toplumunda, əlhamdülillə, bilirik ki, hamı müsəlmandır. İlla istisna ola bilər kimsə, Allah qorusun, Allaha inkar edər, özünü İslamdan qırağı sayar, o başqa şey. Yəni, ümumən, əlhamdülillə, ölkəmiz müsəlman ölkəsidir. Onlara rəhmlə davranmalıyıq. Çünki belə xırda şeylərdən, bu qığılcımlardan, görsən, böyük şeylər, fəsadlar baş verir. Ət məsələsindən başlayırlar, gedib başqa məsələlər çıxır. Onun üçün qardaşlara da hər zaman nəsiyyət tövsiyə etməliyik ki, qardaşlar, yəni bu məsələləri xırda sayıb, yəni böyük məsələləri getməyir. Birinci, bu məsələni düzgün şəkildə onlara. Əgər bu müsəlmandırsa, artıq bunu ələşdirməməlisən. Bunu qəbul etməlisən, bu müsəlmandır, bunu kəsdirməyə olar. Ona görə çox hallarda görürsünüz qardaşlar, yəni xırda məsələlər böyük fəsadlara gətirir. Onun üçün diqqətli olmalıyıq. Allah Subhanahu wa Taala Azərbaycanı bizlərə, bu ölkəmizi, yaşadığımız ölkəni əmin aman eləyibsə, belə qığılcımlarla bunu biz yəni, xarabalığa döndərmək istəyən insanları hər zaman qarşısını almalıyıq. Bunu da nə ilə almalıyıq? Dəvətimizlə. Gözəl yol, yəni Peyğəmbər sallallahu aleyhi və səlləmin göstərdiyi kimi, dinimizdə gəldiyi kimi. Çünki bəzən insan deyir ki, bu ət məsələsində bu niyə böyüdürsün? Bu böyütməkdir, bu xırda məsələlər gedir başqa fəsadlara. Bugün ət yemir, sabah kafir görür. Sabah kafir gördüyünü o bir gün başqa niyyətlənir. Ona görə qığılcım belə böyüyür, xırda-xırda böyüyür. Onun üçün insan hər zaman ətrafına, ailəsinə, yaxınlarına tövsiyə etməlidir ki, biz xırda məsələlərdən onları düzgün təhlil eləməliyik. Onu düzgün təhlil eləməsək, sabahsı gün başqa fəsad verəcək. Ölkəmizin əmin amanlığını qorumaq hər birimizə vacibdir. Hər bir vətəndaşa bu ölkəmizi
korumak vacibdir. Emin amanlığımızı korumak vacibdir. Eğer bizde sıkıntılar yaranırsa, o bizim öz nefsimizdendir. Mümin de kıyamete kadar, ölene kadar da sıkıntıları olacak. Fikirleşmeyin ki, pulu, malı, dövləti olan insanın sıkıntısı yoktur. Vallahi eləsinin malı, mülkü var, ancak sıkıntısı dağlar boydadır. Yani pulla, malla ölçülmür heç nə. Bəzi insanlar bunu çerçiveyə getirip çıxarırlar. Deyirlər ki, dolanışıq çətindir. O dolanışıq çətin, o sıxıntı Allah'ın belki imtihanıdır sənə. Ona görə yani başka fikirlere düşmək olmaz. Çünkü bu dini Allah için yaşayırsan. Yani kiməsə görə yaşamırsan bu dini. Yaxşı vaxtında da, pis vaxtında da eyni olmalısın. Çalışmalısın ki eyni olasın. Əminamanlığı, sabitliyi, etiqadını, Peygamber sallallahu aleyhi ve sellemin yolunu çıxmayasan. Çoxu dəfə insanlar sıxıntı gələndə görürsən, qəzəblənir və istəyir ki, çıxsın. Başqa fikirlərə düşür. Onun üçün onun etiqadında görürsən zəifliyi var. Sıxıntın olsa belə əmin amallığını qorumağa və Allahın sənə yazdığına səbr edərək və Allahdan xeyrini istəməlisən. Allahdan xeyir istəməlisən və çalışmalısan ki, bu fikirləri uzaq edəyəsən özündən. Çünki bu fikirlərin sənin dininlə əlaqəsi yoxdur. Dinimiz bizim malımız, mülkümüz olanda da eyni dindir, heç nəyimiz olmayanda da eyni dindir. Yəni, dini qatmamalısan sənin dünya işlərinə. Yəni, mənim sıxıntım var, mən başqa etiqadda olmalıyam. Sənin etiqadın hər zaman eyni olmalıdır. Hər zaman eyni yolu getməlisən. Yəni, buna diqqət etməliyik. Çünki onda insan əgər dünyasına görə etiqadını da dəyişərsə, onda deyilir ki, xasirat dünya və ahirət. Dünyanı da itirdi, ahirəti də. Sən çalış sabitliyini qoru. Çünki Peyğəmbərimiz sallallahu aleyhi və səlləm düstur qoyub. Nə deyib? Deyir ki, ləv zarabə zahraq və axədə mələk lə toxruş. Deyir ki, əlindən malını alsa belə, zülm etsə belə, qarşı çıxmaq. Yəni, hakimə qarşı çıxmaq Peyğəmbər sallallahu aleyhi və səlləmin yolu deyil. Yəni, vallahi bu kiməsə görə deyilmir. Kiməsə görə deyilmir bu. Bu birbaşa Peyğəmbər sallallahu aleyhi və səlləmin dinidir, bu düsturdur. İslamın qaydasıdır bu. İslam dinini çox insanlar səhv başa düşür. Elə bilir ki, bu kiməsə görə bunlar deyirlər bu. Vallahi ona görə deyil bu. Bu, İslam dininin əsasıdır. Şəriətimizin əsasıdır. Peyğəmbər sallallahu aleyhi və səlləmin birbaşa bu yoludur. Heç kim qarşı çıxıb xeyir tapmayıb. Nəyə görə tapmayıb? Çünki Peyğəmbər sallallahu aleyhi və səlləmin yoluna qarşı çıxır o. İslam dininə qarşı çıxır. Onun üçün insan sıxıntıya düşəndə dünyanı ortaya qatmamalıdır. Bilməlidir ki, yaxşı günün Rəbbi də, pis günün Rəbbi də bir olan Allah. Rəbbimiz eynidir, dinimiz eynidir, etiqadımız birdir. Peyğəmbərimiz sallallahu aleyhi və səlləm daş bağlayırdı acından. Biz nə vaxt daş bağladıq ki? Vallahi, yəni bunu fikirləşməliyik də. Peyğəmbər sallallahu aleyhi və səlləm elə oldu, 3 gün yemirdi işlə. Halbuki əlini qaldırsaydı mübarək əllərini, Uhud dağı qızıldan olardı. Hani istəmirdi Peyğəmbər sallallahu Ölüm gələndə Peyğəmbər sallallahu aleyhi və səlləmə ölüm mələyi onun canını almır. Çünki Peyğəmbərlərə seçim verir. Ölmək istəyirsən,
bu dünyadan getmək istəyirsən, yoxsa biraz daha yaşamaq istəyirsən? Peyğəmbərimiz sallallahu aleyhi ve sellem nə deyir? Əlini qaldı, deyir, Rafiqəl ələ. İstəyirəm, gedim uca məqamı. Getmək istəyir. Artıq Peyğəmbərliyi, risaləni çatdırmışdı insanlara. Artıq bilirdi ki, daha xeyirli yer Allahın dərgahıdır. Allahın qatına getmək istəyir. Çünki bu dünyanın, onların yanında bu dünyanın dəyəri yox idi. Bu dünyanı pulla, parayla ölçmürdülər. Malla, mülklə ölçmürdülər. Bu dünyanı yalnız Allahın dinini düzgün yaşamaqla, Peyğəmbər sallallahu aleyhi ve sellem yolunu, əqidəsini, etiqadını sağlam tutmaqla ölçürdülər. Və onun üçün insan hər bir halında yəni etiqadını dəyişməlidir. Allah hər birinizi sabit edəsin. Amin. Bir dənə sual var. Buyur. Bir dənə qardaşım mərak edir bu sualı. Bu öz zirgəsinə əsəbi hallar neçə dəfə? Dedi, sən boşu girəm, boşu girəm. Bəlkə bir 20 dəfə. Bunun kəbiri pozulur, yoxsa pozulmur? Sizdən xaşırdı ki, sual verir. Burada əsəbləşməyin Şeyx İbn Feymin Rahiməhullah 3 mərhələyə bölür. Birinci mərhələ əsəbləşmək, insan əsəbləşir, normal bir əsəbləşməkdir. Əsəbləşib, hər bir insanın kimi bu da əsəbləşib. Bunda boşadım desə artıq boşanma sayılır. İkinci mərhələ, insan o qədər əsəbləşir, ancaq dediyini bilir. Nə qədər əsəbləşsə belə, dediyini bilir. Bunda yenə boşadım desə artıq boşanmış sayılır. Üçüncü mərhələ odur ki, o qədər əsəbləşir ki, dediyini bilmir. Əgər dediyini bilmirsə, artıq burada sayılmır. İndi baxmaq lazım ki, bu qardaşın halına ki, bunda hansı mərhələdəndir. Və bir də evlənmək, boşanmaq məsələləri heç vaxt şifahi cavab vermək olmalı. Mütləq iki tərəf də olmalıdır ki, onların hər birindən eşidəsən və ondan sonra hansısa bir nəticəyə gəlmək olur. Ona görə bu qardaş indi 20 dəfə boşadım deyibsə belə, baxmaq lazım hansı hallarda deyib. Onun qəzəbi hansı formada olub. Ondan sonra baxmaq lazım onun bəlkə qadının xəstəliyi vaxtında olub, bəlkə hamiləliyi vaxtında olub. Bunlar hamısı şərtdir boşanmaq üçün. Allah Allah. 20 dəfə deyilən neçə dəfə sayılır boşanmaq? Əgər 20 dəfə boşadım desə, deyək ki, bir məclisdə deyilibsə, bir sayılır. Hətta 100 dəfə belə desə, bir məclisdə deyibsə, bir sayılır. Ayrı-ayrı vaxtlarda. Ayrı-ayrı vaxtlarda desə, hər vaxtda bir sayılır. 20 dəfə boşayıbdə bu anlamda. Əgər ayrı-ayrı vaxtlarda. Ha, ayrı-ayrı vaxt ki, alın kəlləsində olur. O neyini məldi indi? Əgər tam boşanma baş veribsə, artıq o qadını, təbii ki, onu da, təbii ki, biz heç qardaşın sualına cavab vermirik. Sadəcə, əgər sizin dediyiniz kimi həqiqi boşanma baş veribsə, üç dəfə ayrı-ayrı vaxtlarda, yəni şəriətə uyğun, onda artıq o qadından o yaşaya bilməz, haramdır ona. Belə boşanmayıb. Təzdən kəbin kəsilməz, yoxsa? Üç dəfədən sonra heç nə yoxdur. Gələn ərə gəlməlidir sonra. Ərə gəlməlidir sonra. Özə yaxınlıq olmalıdır. Boşanmalıdır ondan sonra. Bir xadiş bizə kəbinətdir bir dəfə. Boşda mən tərəddüd edirdim məsələdə ki, dedi ki, ağlı başında dedi ki, üç dəfə demişəm ki, amma eyni vaxtı deyib o. Demişəm ki, deyir, mən sənə boşadım, boşadım, istəmişdim, deyir, sonra halın düzəldi sonra və dedim dedi. Amma o bir nəfərdən soruşmuşdu ki, deyir ki, hələ halda deyir, üç dəfə deyilmə, bir dəfə sayılır ona görə ki, deyir, şahidlərdən kəbin vaxtı üç dəfə soruşursan ki, deyir, bir dəfənin ərəzinə. Heç şey ola bilər. Ümumiyyətlə də bayaq dediyi kimi, bir məclisdə 10 dəfə desən, 100 dəfə desən, 100 dəfə desən bir sayılır. Bildim, onu soruşmadım, bəli, mən postumda skitkə var, skitkəm, deyəm, bir şəhətlə, bir an baxıb. Yəni, bir listəyəm. Bəli, bəli. O şey var ya, hansı ki,
3 dəfənin deyilməsi, o da bir dəfə deməyən tutar. Kəbində deyir, sən razısan, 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 3 dəfə soruşur. O bir dəfə deyilmiş, ayıqam. Boşanma? Yox, evlənməkdə. Yox, kəbin kəzə baxdı. Bir dəfə sayılır, bəli. 3 dəfə soruşmağın hikməti nədir ki, bəs bir dəfə sayılırsa? Əslində, 3 dəfə soruşmaq deyilən bir şey yoxdur. Yəni, belə bir şey yoxdur. Heç yoxdur. Bir dəfə soruşdu kifayət. Bir dəfə soruşdu kifayət. Onun dəlilini bilirsin məhkəmə üçün ümumiyyətlə. Bir dəfə və yaxud 3 dəfə fərqi yoxdur. Yox, hansının birində? 3 dəfə deyənlər dəlil gətirməlidir. Yox, yox. O mənim deməyim, mən Hindistan, o mənim özümüz üçün soruşuruq. Bilirəm, 3 dəfə deyənlər dəlil gətirməlidir. Yox, bir dəfə deyənlər varmı? O dəlil, bir dəfə o şeyləri biz təhlil edirik. Açıq aydın deyirik ki, o şeyləri biz görmüşük və bununla belə həyatda yaşayırıq. Amma heç bir dəfə deyilməsinin dəlilini biz bilməyik. Yox, bir dəfə deyilmək belədir də. Deyirsən ki, sən bu evliliyi atasına deyirsən ki... Ha, o bir dənə xaricdən istəyən, o şeyi Peyğəmbər sallallahu aleyhi ve sellemlə hansısa bir yadınızda qalıbsa bir dənə xatırladarsınızda o dəlil formasında o şey. Bu formada gəlir ki, yəni deyək ki, atanın razılığı olmalıdır. Vəlinin, vəli nədir? Qızın vəlisi olur. Vəli də bilirsiniz də... Yiyə duranında kim? Yox, ümumiyyətlə çox insanlar onu qarışdırır. Vəli heç vaxt ana qismindən olmur, qardaşlar, onu yadda saxlayın. Dayı heç vaxt vəli ola bilməz. Atası göndərir ki, elə? Yox. Atası göndərir ki, yox, dayı tərəfdən olmaz. Vəli olur ata tərəfdən, ana tərəfdən olmaz. Ata tərəfdən tək əmidir də onun. Qardaşı da var. Qardaşı, əmsi, yolu. Bir dəfə can, bir dəfə can. Bir şey buna heç biri də yoxdur. Mənim böyle grup yürüdü. Bunu da yaptı. Ata tərəfdən bir şey yoxdur. Qardamları da çox olur. Öldü. Oğlan da qızı sevir, o da tam yoxsa, neyini mənim? Əgər insanın vəlisi yoxdursa, heç bir tərəfdən, ata tərəfdən vəlisi yoxdursa, heç kimi yoxdursa, onda müəyyən etibarlı bir adam vəli seçilir. Anası seçə bilərdi deyəsən, anası sağsa. Etibarlı bir adam seçilir, deyək ki, məscid imamı da ola bilər, deyək ki, kəndin ağsaqqalı da ola bilər. Belə bir adam seçilir və o vəli hökmündə olur. Allah-u Alə. Atası oğluna geçsin, deyə sonunda. O, məsələn, anası sağdır, anası vəli dura bilərmi? Anası vəli dura bilərmi? Anası seçə bilərmi kimsə? Anası seçmir, anası sadəcə köməkli elə bilər bir adam ağsaqqalın seçilməsində. Ancaq anası vəli dura bilməz, anası vəkalət verə bilməz. Ancaq kişi olmalıdır. Ancaq kişi olmalıdır və ata tərəfdən olmalıdır. O ata tərəfdə kimisə qoya bilərmi öz yerinə? Ata tərəf, bəli, özü gələ bilmirsə qoya bilər. Məsələn, elə vaxtlar olur ki, görürsən, kişi qadına deyir ki, səni qanə eləmirsə, məsələn, onun daha cahiliyyət kimi edir. Qanə eləmirsə, boşan çəkin də, o sayılır hələ həmən sözdə. Baxır niyyətinə. Əgər niyyətində boşanmaqsa. Kişi özü boşanmaq. Qadını deyir ki, seçimi ona qördür. Sən qanı eləmirsən bu. Bu şey, yaşayış, belə yaşamaq. Belə həyat da. Boşan çıxıb gedə bilərsən. Gedə bilərsən də. Bu ne problem olsa da? Yox, çıxıb gedə bilərsən deyərkən, o adam nə niyyətlə deyir ona? Məsələn, qadın görürsən, məsələn, çox vaxtı qadınlar narazı olaraq da bu yaşayışdan, həyatdan narazıdır. Kişi razıdır, qadın narazı. Kişi deyir ki, sən razı olmaq üçün çıx get günündə istəyirsən səgər. Sən bu qanı eləmir, qanı elədiyin həyatı yaşayır. Yox, boşamaq deyil axı o. Boşamaq deyil. Sən sadəcə ona ixtiyar verirsən. O sayılmaq boşamaqdır. Boşamaqda ümumiyyət deməkdə, qardaşlar, yəni zarafat yoxdur da biliriz. Yəni, ümumiyyət. Boşadım dedinsə, artıq yalan, doğru, zarafat, hamısı sayılır. Yani orada zarafat yoxdur. Hər bir halda sayılır. Bir dəxə can, tutaq ki, təkvirçilərin bu ət məsələsi var, hansı ki təkvirçilər qaldırırlar. Mən də gedib qəsdən təkvirçidən alınmadı. Alınam, libo cahildən alıram, libo yox, bak belə inkar edəm. Adi cahillərdir, cərman da alıram, amma təkvirçidən almıram. Ona görə ki, Rasulullah sallallahu aleyhi ve sellem deyir ki, ayətlər arasında onlar o xun çikardan çıxdı kimi dilindən çıxarlar və bir daha geri qayıtmazlar. Elə bilər, 175 səhih hədisdən bir də orda. Bəzi alimlər, Əbubəkr, ey əstəğfirullah, İmam Buxari, Əbubəkr Qudi, Şeyx Qozanilər var ki, onlar kafirdirlər, qeyblə əlindən sayılmaz, dallarından damaz qalınmaz deyirlər də bəzi alimlər. Yəni, onu götürüb, yox,
Ümumiyyətlə, belə deyənlər var deyənlər, mən də heç vaxt almam. Siz belə eləyirsiniz deyənə, yəni ki, təhkilçilər. Mən də vardır, şəhs də almam üstə, yəni ki, qara göstərir. Yox, insan da ola bilər ki, onların təhlükəsindən uzaq olmaq üçün onlara yaxın durmur. Təbii ki, o yaxşı bir haldır. Çünki sən onlara, Allah qorusun, elə təkbirçilər var ki, sən ona yaxınlaşanda ola bilər sənə bir şübhə atsın. Allah razı olsun. İnşallah bununla kifayətlənək. Başqa nə yox? Sağ olun. Məsəl üçün, belə gündə Allah subhanahu taala gecənin 3-də bir hissəsi yəni yeri əziz belə bir şey eşmişdir. Bu vaxtda kürsü boş qalırmı? Yəni, ərs boş qalırmı? Belə suallar vermək. Yəni, dininizə görə ziddir, yoxsa etiqadınızı bilməliyik? Yox, o formada suallar vermək olmaz. Olmaz, olmaz. Bir tərkli olmaz da yəni. Çünki orada gəlir ki, yəni Allah Subhanahu wa Taala onun yəni zilu ona layiq olan formada nazil olur. Yox, keyfiyyətini demir. Yox, bildik də o necə olur, ora necə qalır, o sualları düzgün deyil. Sual deyil. Bəli. Çünki bizə nəyə görə soruşuram? Bəzi bir də təhlil var, şübhələr ətrafında. Yəni xoşdur. Ağa ilə yəni yanaşır. Yəni onlar azmağına səbəb olar orada, məsələn. Onlara cavab olaraq yəni əhl-i sünnə öz etiqadını yəni bəyan etmək üçün bunu bilməlidir. Hə, yox. Yox, əhl-i sünnə o etiqad o məsələlərə girmək olmaz. Hə, olmaz. Bəli, olmaz. Çünki onun keyfiyyəti, forması necə düşdü, necə oldu, o forma o şeylərə yəni biz müdaxilə edə bilmərik. Çünki üzr istəyirəm orada İmam Malikin sözü onların hamısını cəm eləyir. Deyir ki, əl-istiva o məlumun. Qalxmaq məlumdur, vəl keyfi məcğulun, keyfiyyəti məcğuldur və sual anhu bidə, onun haqqında da sual verməyə bidətdir. Yəni, o ümumiyyət, o məsələlərdən. Allah razı olsun. Bir də, sizdə bir üç cümlət bundan qabaq, mövlüdə dəlil gətirmişdilər iki dənə ayəti, Məryəm surəsindən, bir də Maidə surəsindən. Yəni, orada həvarilər Allah spantan istəmişdilər ki, ən bir sürə indirsin. Yəni, bu məsələni bilirsə, bu bir. Bir də dəlil gətirmişdi oradakı Maidə surəsindən İsa aleyhissalam məsələn doğulduğun gündə, verəcəyin gündə, bir də yenidən diriləcəyin gündə salam olsun. Bir iki ayəti gətirmişdir. Yəni, buradan mövlüdə dəlil gətirməklə, yəni mövlüdə dəlildir, yoxsa burada başqa şey demək istəyir. Yəni, yox, burada mövlüdə heç bir dəlil yoxdur. Hər şeydən öncə bilməliyik ki, möhtərəm qardaşlar, yəni mövlüd nə deməkdir? Yəni, sufilərin adı. Yox, mövlüd, ümumiyyətlə, mövlüd, uvələ deyən doğulmaq da, doğulduğu günü qeyd eləmək. Bunu ilk öncə biz, yəni ki, insanlar çox şeyi, çox yerdən dəlil gətirə bilər. Ancaq biz baxmalıyıq ki, bir dənə dəlil gətirə bilən insan varmı ki, yer üzündə Peyğəmbərimiz sallallahu aleyhi və səlləm hansısa bir mövlüdü keçirib. Yox, sünnədə yoxdur söz. Yox. Peyğəmbər sallallahu aleyhi ve sellem olub mu ki, İslam dininin hansısa bir şey olsun və bizə çatdırmasın? Hansısa bir xeyir olsun və bizə çatdırmasın? Elə bir xeyir olmuyor. Peyğəmbər sallallahu aleyhi ve sellemin mövlüdünü keçirirlər məsəl üçün. Ancaq Peyğəmbər sallallahu aleyhi ve sellemin ayaq izlərini belə buraxmayan onun sahabələri onu keçirmirlər. Əgər o xeyirli şey olsaydı, vallahi sahabələr bizdən qat-qat imanlı idi və onun ayaq izlərini belə üstünə basırdılar. Zərrə qədər də olsa Peyğəmbər sallallahu aleyhi və səlləmin əmirlərindən qırağa çıxmırdılar. Hani o boyda mövlüd keçirmək, o balaca bir yığıncaq deyil. Onu keçirməyi heç kim, yer üzündə heç kim deyə bilməz ki, hansısa sahabə keçirib ən birinci xeyirli qarın Əbu Bakır, Ömər, Osman, Ali radiyallahu anh, Xulafə-i Raşidindən bir dənə dəlil gətirə bilməz ki, onlar keçiriblər. Və Peyğəmbərimiz sadəcən həyatda olarkən hansısa bir övladına keçirib. Onun üçün, möhtərəm qardaşlar, yəni bu kifayətdir ki, bir insandan onu tələb eləmək. Ki, sən bir Peyğəmbər sallallahu aleyhi və səlləmin bu əməli etməsinə bir dəlil gətir.
Allah razı olsun. Ve o ayet kerimelerin de tabii ki onların hususi tefsirleri var. Ona bugünkü gün onu özümüz o değil diye yani girmek istemem. Yani mühimleştirir de o doğru. Yok onu yani Allah subhanahu o ayetin her yani tesiri var da yani biz elbette yani, onu yani onu doğduğu günü yani tezden dirileceği günü de mühim yani gösterdi ayette yani tesirinde ne tarz gelirse. Yok onun yani mevlide hiçbir ayeti yoktu güzel kardeş. Yani onun mevlidle hiçbir ayeti yoktu yani. Ayet kerime de hiç kim getirilmez ki orada mevlidle əlaqəli və yaxud mövlidə dəlil olan ayət var deyə Quranda elə bir ayət yox. Biz də xəbəri yox, insan çox adam elə görsən ki, hansısa bir ayəti nəyəsə bağlayır. O bağlantı düzgün deyil. Amma qardaş soruşur ki, yəni Allahın 99 ismi də. Bəli. Niyə məhz 99? Yəni hikmət var mı onda? Onun mən hikmətini eşitməmişəm, bilmirəm. Yəni o barədə yani xüsusi bir hikmət Allah malik bilir. Son olaraq da inşallah. Bəli. Və cahillik üzrü məsələsi bizim etiqadımıza görə, yəni cahillik üzrüdür. Bəli. Digər firqələr ki var, xavariciyə təkbirisi. Yəni bizim onlara qarşı cahillik üzrü məsələmiz də necə? Yəni biz onları da üzr görürükmü? Yəni onlardan fərqli olar çünki onlar artıq təkfir edirlər də. Biz onları necə yəni? Biz onları nə görməliyik? Yəni biz onları necə? Onların məsələsində cahillik üzr görməliyik. Yəni onları biz necə görməliyik? Onlara da cahil kimi baxıb onları üzr görmək yoxsa onları biz də yəni onlar onsuz da təkfir edirlər də bizləri. Yox, yəni bizim etiqadımızda yəni onlara yox, biz onlara yox, onları biz yəni təkfir edirikmi yəni? Yani onları üzür görürüz mü yoksa necə? Yok yok. Kardeş kim istiyor ki onlara öyle tekfirçi hükmü mü vererek yoksa cahilliği görürüz. Onlar da dahil yoksa onlar farklı. Yok yok. Bakır insandan asladı. Yani şimdi kardeşler o derhal yani son meselelerde olmasında. O insandan asladı. İnsan var kardeşler bunu karıştırmayalım. İnsan var teze gelip ve kimse ona bir iki nese məlumat çatdırıb o da görsən hansısa fikirlərə düşüb. O deməkdir ki, o təkfirçidir. Onun sadəcə çalışmalıyıq ki, əlindən tutub oradan çıxaraq. Bizim boynumuza düşən olur. Qardaşların çoxsun məsələdir o dəqiqə. Yox, yox, insandır. İki dənə nəyisə deyibsə, o deməkdir ki, o təkfirçidir. Ona görə təkfirçilər bəllidir. Bunu hamımız bilirik. Onların elmi də görsən azdan çoxdan özlərinə uyğun var və onlar çoxdandır, yəni görsən, bütün işləri bununla ala gəlir. Anca təkfir edirlər. Anca təkfir edirlər. Bu bax, anca siz... Yəni cahillik onlarda da üzrüdür. Onların cahillərinə üzrlar. Yəni cahillərinə üzrlar. Əlbəttə var, niyə yoxdur ki? Onların təzə gələn insan, onların deyil demək. Təkfirçini demirik biz. Biz təkfirçini insanların... Cahillərin də, yəni cahillər, bəli. Hə, yəni insandır. Yəni onlara da hükmələr də burada. Bəli, o onlardan deyil yəni. O onlardan deyil, qardaş. O sadəcə kimsə ona hansısa bir şey tövsiyə eləyib və yaxud onu dəvət eləyib, o da təsirlənib ondan. Sən çalış onun əlindən tutub, oradan çıxarasan, əgər sən onu üzür görməsən, cahilliyi görməsən onda, onu dartıb çıxartmasan, təbii ki, onlar onu öz yoluna çəkəcək. Ona görə orada da elə bayaqki xatırlamamızda da insanlara yaxşılığı tövsiyə eləmək, onlara yaxşılıqda davranmaq. O da elə gördün ki, bir qardaşdır, görürsən, üzü o yana gedir, təkfirə meyillənib, təkfir, xavariciyə meyillənib, bidət əlinə meyillənib, sən çalış ki, onda sən qazanarsan ki, onu haqqa çağırmaq üçün əlindən tut. وَتَعَوَنُوا عَلَى الْبِرِّ وَالتَّقْوَى Yaxşı işlərdə yardımlaş, onu tut, şək. Tut, şək, getməsin o yana. Yəni o baxımdan ümumi cahillik təbii ki üzr var. Allah var. Şəhərdən bir dənə sonuncu sualı verim. Ümumiyyətlə məsəl üçün qeyd edirik ki yaşadığımız yer yəni müsəlman ölkəsidir, müsəlmanlardır və s. Yəni ət məsələsində, cənazə məsələsində və yaxud da ki imam, yəni məscid imam məsələsində. Yəni icazəmi ki onu araşdırmaq. Biz ət kəsən deyə araşdırmaq ki o kəlmə şəhadəti bilir, yoxsa bilmirmi, soruşum ondan, yaxud da gidib başqasına soruşum ki, bu küfürlü, şirkliyirmi, yaxud da cənazəyə gidəndə soruşmaq ki, müsəlmanlar yığışıblar.
soruşmak yani bu namaz kılırdı, kılmırdı mı? Bu inkar eliydi, eləmirdi mi? İmamdı. Mesela bu pirə gedir mi, gedmir mi? Yani bu belə suallar vermek, araştırmak doğrudur mu? Yani Müslüman ülkesinde eğer Müslüman bildiğimiz insanların cenazesi getirilirse artık onu araştırmak dinimizde öyle bir şey yoktur. Onu araştırmaya yani dinimiz uygun bilmir, düzgün saymır. Artık Müslümansa onun cenazesini görürsün. Onun həmçinin et meselesinde de həmçinin dediğiniz İmam görsün araştırmada, kılmır ta ki onu araştırmada. O düzgün değil. Yani dinimizde araştırmak için öyle bir dəlil yok. Müslümandırsa artık sen onun etini yiyebilirsen kestiğini ve hemçinin de cenazesinde de iştirak etmeyin vacibdir. Neyi getirdiler? Yani ben onu tanımıram deyil. Yok, şerh değil ki tanıyasan. Müslüman kimi bilirsen de, bilirsen ki Müslümandır. Yani mescid de imamdır mescidde. Bəli. Yani bizi kim o da namaz kılar? Bir de açıq aydın bilirsen ki bir şəxs yani yaxınlardan da, ya qohumlardan, ya tanışlardan da fərqi yoxdur. Dünyasının dəyişən vaxtı, yəni açıq aydın şəhadət gətirməyib, Allah korusun, yəni belə bir halda dünyasını dəyişib. Yəni açıq aydın da bu burada onda artıq. Vaxt gözəl qardaş. Yəni açıq aydın da gəlməyə yəni, şəhadət elə bilirsən ki bütün müsəlmanlara nəsib olur. Biz çox eşitmişik ki elə insanlar olur ki çox əziyyətlə dünyasını dəyişir. Bu müsəlmanlar var ki dünyadan gedirlər, ancaq kəlmə-i şəhadət gətirmirlər. Yəni olursa. Hacı o deməkdir ki o İslamdan çıxır. Sadəcə yəni İslamın gözəlliyi zirvəsindəndir ki, yəni müjdə var ki daha doğrusu hədisdə də gəlir, müjdə var ki kəlmə-i şəhadət gətirən mən kənə axiru kəlamihi minəd-dunya la ilaha illa daxiləl-cənnə. Kim bu dünyadan köçərkən la ilaha illa kəlməsi ilə gedərsə cənnətə girər deyə müjdə var. Hani o demək deyil ki, insan la ilahe illallah kəlməsini son nəfəsdə deməyib və yaxud fürsəti olmayıb deməyə o cəhənnəmə gedəcək deyə belə bir dəlil yox. Yox, yox deyə. Sallallahu sallam alə nəbiyyə. Hə, buyur. Kardeş bir şəhadət dedi, öldü. Qonşuna bağlı məsələ, spoiler. Mən qonşumda təşviçi vardı. Yəni qonşuluq, yəni mən onun salamı almamağım qonşuluq haqlarına girirmi? Ha, qonşudur, təkfirçidir. Ha, üzbözdə yəni. Ha. Yəni salamın almasam, yəni qonşuluq haqlarını girirəm yəni. O, al salamını sağ ol. Amma dəvətçi də sıx problemli adamdır. Yəni qolun ətrafında da bir körləyən adamdır. Yəni özünü tanıyır. Ha. Elə bir insan, yəni problemli. Yəni, əgər hicr eləmişsənsə onunla, o başqa məsələ. Yəni həqiqətən əməli uzaqam da yəni. Dəli o adamdan təbii ki, Allah üçün eləməlisən onu. Məqsəd də nə olmalıdır? Onu tərbiyələndirmək. Yəni qonşu haqlarına girmir ki. Yox, yox. O hətta ola bilər adamın doğma qardaşıdır. O da qohumdur da. Ona görə əgər həqiqətən təkfirçidirsə, onun dəvətçisidirsə, o insandan uzaq olmaq sənə vacibdir. Hər bir halında. Hətta ki qayıdıb Peyğəmbər sallallahu əleyhi və səlləm yoluna qayıdana qədər. Sallallahu əleyhi və səlləm.